like the shit Babat vuruşlar olsun pisiyor. Selamünaleyküm, kanalıma videoma hoş geldiniz. Bugün sizlerle bir yerde naparaka düşürük. Görüyoruz başımıza ne işleyecek. iPad'im şükür Allah'a geldi, çıxdı ve gameplay videolarına devam ki. Bir tane buradan silah tapa bilsem daha kaşık olacak. Aa, işare bir şey değilim ben. Silah verim ben. SKS olabilir. Olabilir, alabilir. Sen mi? Niye musun Hüseyin'e vurdu öyle? Çıksam bilsem yukarı ləzzetli olacak. Kırgın kıyamet uğrağa qabaqda. Sen mənə pompalı vurmak istedin sən? Olsa burada əsəbiyyəm bayaqdandı mən. Bir de video like atıp kanalıma abone olmayı unutmayın. Burada mən bayaqda olsa əsəbiyyəm bir de çıxa bilmədim oradan yuxarıya. Oy, burada ne oldu bala? Oğlum bura ne oldu? 4-5 kilim gedi be ya. Yaxşı şeyler yaşanmadı bu arada. 3 adrenalin var. Oy maşallah. Çok hiç yaxşı şeyler yaşanmadı bu arada. Sana da vurak, buradan 3 setimizi götürək. Let's go bebeğim, getdi. Bir daha bunu 3 seviyeliye, eğer kasetim satırsa, kasetim satmır, onu da etsin. Let's go, getdi, getdi. Videomu bırak edilsin, aşağıdan videoya like atıp kanalıma abone olmayı unutmayın. Bildirimi açmalı tabii ki de. Bu arada, özlemişim gerçekten bu sözü demeye. Her bir yeri bitirenden sonra kanalıma abone olup bildirimi açmayı unutmayın. Sözünü demeye özlemişim gerçekten. Şükür Allah geldi çıxdı, 10 günden sonra gelip çıxdı. Salamın aleyküm, geldi mi? Mən çağırmışsınız. Mən çağırmışsınız, ona göre geldim, çatdım ki. Çatmışam, arkayın o neçə gündür yok ha. Ama yokluğumu unutmamışsınız. Çünkü büyük bir zərbələr yetirmişam ona göre. Unutma olmaz axı mənim yokluğumu. Gəlirəm, gəlirəm. Ama arkadan da səs aldım axı mən. Geldim, çok büyük bir karşılık var. Durup sifatlarına baktım, inan ki. Durdum sifatlarına baktım. Adamlar öldürdü adamları, ben durdum sifatlarına baktım. Mənim hal olur. Salamın aleyküm. Necəsiz qaqaşlar. Star ərəblər daha doğrusu. Durdum ayak adamın sifatına baktım abi. Burada niye adamın sifatına baktım bilmiyorum. Hala öyrəşmişim. Bana bir təzə başlamışam kimi bir şeydi. Hiç vaxt oynamıram bu oyunu. Ama yargılar bizi gözlüyor. Best problem. Yargılar bizi gözlüyor. Bunu da 3 seviyeliye. Ve yolumuza devam edelim. 7 kilimiz var. Pis de kilimiz. Hala ki olo qalsın problem yoktu. Oladan hoşum gelmir ama yine de ev yoktu qalsın. Dedim baygını ne de onadı qaldırsın diye onu kilini çekmeyecek. Çekmek istemirdim. Bir tane dedim ki opsiyona vuraram P2 gelirdi. Heç P2'den doldum ha. Motor yoktu. Aa, motor var. Elə bildim motoru götürüp kaçıb ha. Oo, qabaqdan sıxanlarımız var. Severiz. Gəlin, gözlüyün. Buradan yeleğimizi təzəliyirik. Buradan da görməni alırıq. Füsü. Görmədə mənə elə potinkli adam olduğunu deyir. Yəqin ki bunları deyir. Mən buraya gideceğim. UMP. UMP'li biri var idi orada. İnşallah çox olarsınız. Gəldi mi? Səs eləməyəsiniz. Bileydi aradasan. Burada UAZ vardı. UAZ götürüm daha rahat hərəkət edeyim ne daha. Bayağı buradan UMP sıxan var idi daha. Səhv eləməmsə. İndi anı. Yoxa çıxdın sən. Qorxa bilər. Mən gəlləm bak. Qorxa bilər. Oo, tamam tamam tamam. Tamam tamam best problem best problem. Mən vurdum ha. Şopu bir anlık. Dedim cömarda vururlar bunu. Mən vurmuşmuşam ama beni durup bakıram cömarda vururlar bunu. İnan bilmedim ki mən vurduğumu. Çünkü bakıram cömarda vururlar. VSS falan geldi sol yukarıda ha. Mən vurmuşmuşam elektrik hasarına yedirmiş.
Oo, 13 sefer sola. Nitsasız ol siz. Tut bu molotovu. Yeterse molotov ölürdüm. Ölürdüm molotova. Bunlar burada ne çizerler bilmirəm də. Lazerimizi götürək, bura taxaq. Bunu ataq, bunu götürək. Buradan bunu da götürək. Vsyo, let's go, getdik. Yolumuza davam edək. Yolumuza davam edək. 12 və 35 nəfər qalıb. Nə ara bu 35 nəfərə düşdü onu da bilmirəm, amma inşallah daha çox kill taparam. Və Pochinki də adam göstərir deyir mənə. Hələ də deyir ki, Pochinki də adam var, gedəcəm bu arada. Pochinki göstərmir o. O daha doğrusu Luna Park'ı göstərir, Luna Park'da adam var deyə. Mən də gedəcəm görərəm Luna Park'da adam var. Olmasa da Pochinki də bəlkə oldu. Gedirəm Pochinki də nə keçirəm. Bir də Pochinki də orada pramı Luna Park'a getməyib. Belə baxdım, heç kim yoxdur. Əgər evin içində pusmurlarsa heç kim yoxdur. Onda 100% Luna Park'dadılar. Luna Park'da olmasalar da FP tərəfdə də varlar. Ora deyə bilərəm. Luna Park'da deyir yoxdur. Onda şey edəcəm, FP ilə. Luna Park'da bu ərazidə daha doğrusu, belə desəm daha yaxşı olar. Aha, adam gördüm qabamda. Adam gördüm. Ala. Bitirmirəm. Bitirmirəm, qoy gəlsin. Dostu gəlsin. Solda dostu gördüm onu. Oy, VS vuran var. Ala sis atma, ala buna at. Ala götü sis attı. Bir tane böyle vurum. İşaret şeyim de var. İndi yardıma düştü bu arada. Atım mı? Atım. Hop. Sen gelmeyin de ol. Sen gelmeyin de ol. Ben de buradan bakmayacağım. Kimse var. Baygını bu arada bitirmeyeceğim. Sebebi de ki, sebeplerinden biri de ki baygın gelsinle kaldırsanlar diye. Bak abamda da adam. Eşitirəm adamın sesini. Ama uçağın sesinden az eşitirəm bir deyik. Hiç eşitirmemişim bir şeydi. Buranı təmizlədik biz təzən gəlirlər. Bak dostumu niyə qaldırmısan? Bak adamı niyə əsəb edirsən bak? Adamı niyə əsəb edirsən bak? Sən botsan yoxsa adamsan? Bilmədim ben. Bot ünlü adamıydı. Qəribə qaldım məndə. Qəribə oldu, qəribələşdi bir dəmirə. Bot ünlü adamıydı, bilmədim ki. Bir də belə bir şey deyim sizlərə. Uzaqdan da bir dənə VS çıxan var idi mənə. Ya o əminəm də onun sıxdığına. Ya o baş verdi, onun səsini eşitdim mən. Drobumuz da çox mükəmməl yerə düşüb bu arada. Çox qəşəng yerə düşüb. Götürək, M249-umuzu götürək. Yo. Yolumuza davam edək. Drobumuzu yolumuza davam edək. Qabamızdan bir dənə bacı gəlir. Neçə nəfərsiz siz? Təksən, təksənsə dirəşəcəm. Salam nəvə, nədənsən? Hadi bakayım. Hadi bakayım. Bu riske değerdi. Bez problema. Babat vuruşlar olsun fisyo. Risk bizim işimizdi. Adam oyunu sildi buraya gidiyor. Ben silmeliyim oyunu. Yolumuza devam edelim. 15 nefer var. Vurabilirim. En az 10'u vurabilirim. Eğer kabama gelse eğer. Lazerim yoktu. Bu biraz sıkıntıdır. Biraz yoktu. Daha çok sıkıntıdır. Red zone var. Red zone'da girmek istemem. Oyun niye böyle ağzından troblar geri bilmirəm de. Ben en sevdiğim ki hiss olunur ki biraz FPS düşüşü yaşayıram he. Niye bilmirəm. O hiss olması ləzzətli olur. Biraz ona girən deyilir. Mənim bir səhv eləmirəm. Qabamıza ki uazı götürək. Benzinimiz yok. İnanın ki çok sevinirəm ben valla. Neçə gündür tabletsiz kalmışam. Oyunumu falan da oynayamıram. Heç eləmirəm. İndi oyunumuza başlamışam. Özləmişəm ben babam ben skatları. Okey. Elə deyir burada adam var. Deyir bu Pochinki'de adam var. Burasında.
Deyilsə biz de axtaraq da onu da. Yəni palyaço səhv demir. Amma bir dənə əl qoymuş kimi yerindirsə ləzzətli olar da. Belə deyəndə o boyda yeri göstərir. Bütün poçinki gəzmək lazımdır. Poçinklə bir dənə də gedəcəm. Aha adamı gördüm. Sən də gəlsən al orada. Başqa adam daha görmüşdüm amma. Ya mənim gözümdən o qaçmaz. Buza getdi gizləndi. Hələ də poçinkdə adam var deyil. O gizləndi bu arada. Allah sağdan ölmədim. Aha nə yaxşı ki dəymədim. Maraqlı gəlir hardasan. Gedək drobaya, gedək droba. Droba götürməyəcəm bu arada. Çünki droblar yəni mənə heç nə lazım deyil. Heç nə, bir dənə belə bir şey lazım deyil. Yeleğim var, kaskım var. Heç sizə götürməyəcəm. AVM gülləm bol, boldu. 10 nəfərə etsəm AVM gülləsi sıxacam. 20-dən 30 dənə sıxan deyiləm ki. Hələ onun da mən görsəm də. Bir dənə zəhmət olmasa bunu təzə eləyək. Aha. Bu hələ deyil poçinkdə adam var. Amma mən poçinkini axtardım, heç kimi tapa bilmədim. Onda gəlin belə eləyək. Bu düz gedək. Bu göstərir bizdə deyil burada adam var. Oranın qabağını tutaq. Bir dənə bayqın oldu. Maşından kimsə kimsə partladı. Nəsə oldu? Bayıldı. Balaca alandı 10 nəfər aradadılar bilmi. Öldü hətta. Biraz pis oldu. O başlıqda mənim az kilim olmanın səbəbi siz nədir? O başlıqda mən orada çıxa bilmədim yuxarıya. Ona öyrədim. Bir dənə çıxa bilmədim oradan yuxarıya mən. Vurmaq istəyirəm düşürə başa. Vurmaq istəyirəm düşürə başa. Bəlkə Luna Park'da deyir adam var. Ola bilər elə bir şey. Bir də eləyəsən. Bəlkə deyir həqiqə Luna Park'da da var. Amma Luna Park'da heç sıfır göstərir. Luna Park buranın qırağında da axı Luna Park. Ooo adam! Sən hara qaçsan va? O hara baxsan sən? Mənə deyib burdadır. Qabağa bax, arasa baxır ha o. Harasa baxır, bilməm araba. Vuraram. Bu vuraram ha. Dostuma nə gəlsin. Bu arada 19 saniyə gözləyirəm. Abə yaxdan bunu aparkladılar. Mən də inanın ki, axtırmadığım yer qalmayıb da. Nə getdim aparka da? Duran harda bu sürəyə? Vurum səni. Yox, çox, yanında dayanıb deyə vuran deyiləm. Allah, öldü. Allah bilir sən zəfə bayılır. Tez bizə dövür, bu qədər tez ölməyə imkanı yoxdur onun. Elə, elə, elə. Oy, nə yapıyorsun bebeğim? Nə yapıyorsun bebeğim orada? Bir də göstər görəydi. Allah, bir də göstər görəydi. Bir də niyə göstərmədi ki? Niyə qırdı onu? Necə qıra bilər ki onu? Mən niyə səsini almadım ki? Qırdığının səsini. Deyək, ya, mənzələnsən sən. İnanın ki, bu görmən mənə xeyir yox. Bir dəfə elədi pis yox, ondan sonra eləmədi. Oranın səsini alan mərəmi. Tula görək. Arxaya qaçıb eləsən pis olar ha, bax. Hoppalara, gedək hoppalara. Gəldim, gəldim. Necəsən ha orada? Oradasan, sən gəl, necəsən orada? Yox, burada deyil. Abo bir dənə göstərir, təzə güncələmə gəlib, bir dəfə göstərir bu. Vsyo. Abo burada deyil bu. Haradasın, nə sən? AFK bəbəyim. O sən necə? AFK mısın bəbəyim? Bu arada deyəsən görməni şey eləyiblər. Bir dəfə eləyib. Vsyo, ondan sonra eləmir. Niyə eləyiblər bilmirəm. 8x verirəm mənə. 8x ver görüm mənə. Biraz babat fight. Uzaqdan fight edərdi. Ayda vermədi. Vermədi, vermədi. Nə şey yoxdur. Burdan da 3 kilimizi çıxartdıq. Yolumuza davam edirik. Sırf o görmənin bir saniyə bir dəfəlik olduğunu biləndən sonra ya məndə paqladı ya da ki bir dəfə eləyiblər onu. Bir dənə eləyiblər. Oy! Oy oy oy. Kilimi çalıb eləmədim, yəni elə bilərsən birdən çalıb eləmişəm. Elə bir şey birdən, bilib eləyərsən, yəni elə bir şey yox. Salam, nə varsa, nə təhsil. Adamları birdən araya almaq saldım, elə bir ki, Allah haqqı.
Adamlar bir tane zor araya saldım. Gel diyor aslında. Bana bir şey yoktu. Bana bir havai killer yoktu ha. Bir tane faydalarını asla tuttular. Ondan sonra da ben hallelerdim bunları. Bütün her yerde uazlar da benim. Dicorun'un ne kadar gezmişim ise bütün her yerin uazlar skinli daha. 10 benzin kurtarmışam, o bize çetmişam. Bu bizim benzin kurtarmışam, o bize çetmişam. 3 vs 1 kalsam babat olar. Drop sarda. Aha, problem yaptı. Prosta böyle bir şey var ki. Bunlar adamların gizlenme yeri hara olabilir. Bu ev olabilir. Hoppalara, hoppala. Öldüm bala. Üstün gözlerimin sayesinde bir tane gözlüğünü göreceğim onu. Öldüm bala. Öldüm bala. Hayır, alan dışında çit basın. Öldüm. Yani heç var, alana girende kimese vurmağa kalkışma. Vurmağa kalkışı taka bak kabağa sansa. Adam seni görmürsə, görmüyübsə, sen onun arkasında gedirsən, sen onu vurmağa ihtiyac yoxdur. Bu kadar oyunun içerisinde axıra bot kalmağına ne deyəsən de? 22 kill 2450 hasar. Bəli, bəli. Gəldi cihazımız, babatdı, qəşəydi. Ümid varam videonu beğenirsiniz, beğendiyseniz aşağıdan videoya like atıp kanalıma abone olmayı unutmayın. Öbürüm sizlere matı özünüze yakışı bakın, helali. Bu uşağı oynuyor da kaka, bu uşağı oynuyor da.